Südün tərkibində olan protein metabolizmi sürətləndirir və yağların ərimesinə yardımcı olur. Dartın isə həm yağları əridir, həm də orqanizm qidaya olan tələbatını ödəyir. Dartın və süd qarşımı vasitəsilə ayda 4 kilo arıqlamağın mümkün olduğunu dəfələrlə öz sübutunu tapmışdır. Bir ay müddətində şirinliyyatdan uzaq durub, bol meyvə və tərəvəz yeməklə bərabər bir stəkan qaynar suda bir çay qaşığı dartın qatıbı silərsə, bir aya 4 kilogram arıqlamaq mümkündür. Dartınlı su gündə 2 dəfə içilməlidir. Bunun bir stəkanını mütləq yatmamışdan əvvəl içmək lazımdır. Hər hansı dieta başlamamışdan əvvəl mütləq həkimə müraciət etməyiniz məsləhət görülür.